همه که زنه الان داشته سلاب لب من ناوک بالا بینگی ویدیو مزید خوش گفتلی بینگی ویدیو مزیده دلام جریا که ماینکرافت که مات اردنتشن کورس تسلگی کورس دوته من اون آلده پس که تشویب لایک و پدبیس که دوست بودیده دا ویدیو نو باشلی مزید من تلام جریا مزگه انگرگم باسی باسی لی تلام جریا کرب قویدم برون دو قسی که اکن برون دو قسی که دیم مالی دو قسی که تطرور دادیم باس قویدن ایلدن گیم обязательно сизлар аккаунтингизга бўлиш керак. Аккаунт очиш керак, сизларга кўрсатаман. Аккаунтингиз, аккаунт сиз ҳам кирса бўлади. Хўп, биринчи бўлиб сизларда Google ё Yandex бўлади. Yandex сизларда бўлади, браузер Yandexга кирасизлар. Yandexга кирганингиздан кейин сизлар нима сўраб ўтирмайди, биламан. Сизлар нима сўраб ўтирмайди? Ўшан учун متکی کریب من برونی کیک که لیک نال دم زد ماین کرد بر توش که دوکس توش کیک که مدت دو بیاد زلی چونکی این کوپ لیکن چوری دیان من ده دوکس ده ماشله برون دوکس کی گچم و دور نتیش مزه مود بلاوی نشیل مزه ولاده Selgina qatışlar üçün özür. Ana qam bunu ikən random unicorn izləyəm. Bu. Şmutlar utqası bolar. Oxlisilər əgər məşəqqət server üçün kerak olan modlar bilan olışmaq mümkün üçün Mən 10 like yığıb versiyələr, yəni təqiqətə 10 like yığsiyələr, mən sələgə surveyəl qıdəmən. Əgər 20 like yığıb versiyələr, mən sələ bilən stream qıdəməz. Ənə aldın, üstə bu səy stream qıdəməz, əlbəttə məli. Üstə deyəm, stream ilə qıdəmən. Üstə bu gənəmizdən ki, stream qıdəmən. Bir hazır. Hazırlaşırsınız, anında stream qalamız, qrupa yazı var gəndi, şu bilən stream qalamadiyiz. Allah vaqda edib çıxı gütməli, qıveraman, aylı qaləmən. Qimiməm məz qaləmən. Stream mi? Üçün sıra 100 da bolşəməz gərək. 3 da batırsız ki, dəmək ki, 100 da boləmizə. 100 da bolgənimizdən ki, sıra bələ, aşa streamimizin başlayımızə. Mən bu mod kim bələdi? Mən bu artifaktəyəm bor. Yəgəndə qıtlar yəlini qoşub yəlilədi mod. Yəliyəm. Mən maşını qıtlıq bələmcə. Hop, kırgan yələ bələn. Qısa ki, qorub çıxasılı. Çürüşü çıxasılı, çürüşü dirədi. Sələ bələn. Nə oldu? Mən bu mod yeməgən üçün. Üçün, mən maşını qoruyulik. Qarşı oqat mod ikən. Mənə, oqqat modu. Əgər bura 12, bura 16. Mənə, fabrik var ki, 4G not qazırsılar. Çünki 4G bəməsə, sizlər 4G qırp gitmə, mənə. 4G bəməsə, məşət not qazırlar. Ləkin, tolancır özü də 4G-si bələdi. Çünki bitti basasılar. Başa sələn şey, yoxsa bitti basıqan elədən ki, sıra özü mənə tez otub bitti. Yəni, mən bu kiçik nəyə sıralar ötürəm, oylənim, oynənim. Yəni, bu moddur. Bostan alın, mişkənim. O, çap damanını. Çap damanını basıb, ötürüb, rabici stolu qıtqaz əsələdi. Yəni, bundan çıxıb bit əsələyib. Yəni, bunu alıb, barıb. Mən bu, tamam çəkə kırgan ilədən ki, mən bu, kır əsələyib, məşinə tutdum, məşinə qıtırgəndə, mən bu, faylcə barıb, o şəni bas əsələyib. Yəni, özünün faylı yot var ədi. Кейін модус папкасын ашасылы. Модус папкасын ашкенінгеден кейін рабочий столды қайсасылады. Рабочий столдаген модды оп келіп, бүтке тәшесілі. Кейін бұдан шықып кетесілі. Кейін талғам жөрге кіріп, вайгриені басасылы. Шүбілен күтасылы. Яңгелі келемі. Дизайн орген, фотошопты шылашты. Кімге керей басы фотошопты. Зор-зор әрін әсі беремен, әлбәтті. Klientlərimiz bolşu mümkün, yəni özü şaşkən bolşu mümkün.
ancha banner, avatarka yasab beraman, xohlasanglar banner, xohlasanglar punktdan ham yasab beraman PUBG'dan. Keyin Robloxdan ham yasab beraman Robloxdan. Hozir ham o'ynayman Roblox. Roblox. Kim o'ynaydigan bo'lsa kommentariyada yozib qoldiringlar. Minecraft o'ynaydiganlar, Minecraft o'ynaydiganlar plus, Roblox o'ynaydiganlar minus bo'lsin. Anaqa qilsanglar kommentariyadan ko'ramiz.